Axsu rayonu Gəgəli kəndində Axsu rayon İcra Hakimiyyətinin və Şəhid Şahin Quliyev adına Mərkəzi Xəstəxananın təşəbbüsü ilə Şəhid Sərdar Hacıyev adına Gəgəli tibb məntəqəsində COVID-19 pandemiyası ilə əlaqədar vaksinləmə işləri mütəmadi olaraq aparılır. Vaksinləmə işində Gəgəli İcra Nümayəndəliyi və Gəgəli Bələdiyyəsi təbliğatı baxımından yaxından iştirak edir. COVID-19 pandemiyasının qarşısının alınması üçün yerli əhalinin vaksinləmə işində fəal olması arzu edilir. Bizim hal-hazırda kənd həkim ambulatoriyasına COVID-19'a qarşı vaksin gəlib, vaxtı-vaxtında cəmaat gəlir aktivdir, peyvəndin alır. Hələlik 1000 nəfərə yaxın biz deməli kənd ərazisində bu vaksini cəmaata vurmuşuq. İndi də hal-hazırda elə cəmaat gəlir, gedir, heç bir çətinliyimiz yoxdur. Mən də xahiş edirəm bütün cəmaatdan ki, gəlsin, vaxtı vaxtında bu peyvəndi vurdursun. Heç bir əks təsiri də olmayıb, yaxşı da effekt verib.